daha doğrusu İsveç-Almanya maçını əməkdaşımız Elnur Əliyev Frankfurt'ta canlı olarak izleyirdi ve Elnur'un oyundan sonra təəssüratlarını alaq. Elnur, salamlayırıq sizi. Buyurun, söz sizdədir. Salam Kenan, bəli, Frankfurt Deutsche Bank Park stadionunda keçirilən Almanya-İsveçrə qarşılaşması çox maraqlı və gərgin, eləcə də dramatik mübarizəyə səhnə oldu. Ev sahibi komanda qeyd olunduğu kimi sona bir tur qalmış, artıq 8-də 1 final mərhələsində vəsqəni təmin etmişdi. Lakin bu qarşılaşmada İsveçrənin qələbə qazanacağı təqdirdə qrupu lider kimi başa vuracaqdı və Bundesliga ikinci planın sahibi kimi 8-də 1 final da Avropa Çempionluğu uğrunda iddiasını devam ettirecekti. Hadiseler buna doğru gedirdi ama əlavə vaxtda Niklas Füllkrug Almanya millisini xilas etdi. Alman azarkeşlerini sevindirdi. 47 millik stadionun demək olar ki 80%-ə yaxın hissəsi Alman azarkeşlerle doluydu. Bu da təbii ki ev sahibi ölkənin milli komandası və Alman azarkeşler stadionunu məmnun tərk edirlər. Çünkü məğlubiyyətdən hər halda bir xalı xilas etmək və qrupu lider kimi başa vuraraq 8-də 1 finalda qrup lideri kimi digər qruptan gələcək belə deyək, daha zəif komanda ilə oynamaq şansını əldən vermədi. Artıq görürsünüz stadionda azarkeşler tədricən Deutsche Bank Park stadionu tərk edirlər. Alman azarkeşlər sevinir. İsveçrəli azarkeşlər isə məyusdur. Çünki qələbəni son dəqiqələrdə, əlavə olunmuş dəqiqələrdə əldən verdi. İsveçə milli komandası da təbii ki onların da haqqını vermək lazımdır. Bu görüşdə düşünürəm ki elə ədalətli nəticə də hərəyə bir xal qazanmaq oldu. Mənim hələ ki Frankfurtdan çatdıracaqlarım bu qədər. Elə oyun öncəsindən başlayaraq oyun günündə həm Alman həm də İsveçrəli azarkeşlər bu günü çox gözəl, rəngarəng və əsil futbol bayramı ab havasına çevirməyi bacardılar. Buyurun, söz yenidən sizdə. Təşəkkür edirik Elnur.